Əssalamu aleykum və rəhmətullahi və bərəkət. Əziz və dəyərli müsəlmanlar, dəyərli bacı və qardaşlarım, dəyərli dinləyicilər, ilk öncə özümə, sonra sizin hər birinizə uca və böyük olan Rəbbimizdən haqq təqvası ilə qorxmağı nəsihət edirəm. Həqiqətən də Allah Subhanahu və Teala mübarək kitabında buyurur ki, sizin ən hörmətliniz Allahın dərgahında Allahda ən çox qorxanınızdır, yəni təqvalı olanınızdır. Uca və böyük olan Rəbbimizdən qorxmaq, Allah Subhanahu və Teala'nın üzərimizdə olan əmrlərini yerinə yetirmək, nəyi ki bizlərə qadan edibsə, nədən ki çəkinməyi əmr edibsə, o şeylərdən uzaq durmaqla bu sifəti, yəni təqva sifətini, Allahdan qorxmaq sifətini qazanmış olaraq. Ateistlər, deistlər, agnostiklar, nə bilim bu qəbildən olan digər dinsizlər, imansızlar barəsində növbəti bir videomuzdur. Hər zaman olduğu kimi paylaşmağı, bölüşməyi yaddan çıxarmayın, nə qədər çox insanlar bu videolardan xəbərdar olarsa. Bir o qədər də bu dırnaqarası TikTok qəhrəmanlarını tanımış və onların yalanlarından, hilələrindən agah olmuş olarsınız. Bu videoları çəkməkdə, dəyərli dinləyicilər, məqsədimiz müsəlmanları maarifləndirməkdir. Müsəlmanları faydalandırmaq, müsəlmanları öz dinlərini öyrətməkdir ki, müsəlman savadlı olmalıdır, öz dinini öyrənməlidir, bilməlidir. Yəni müsəlman elə bir duruma düşməməlidir ki, sabahları hansısa bir bu TikTok qəhrəmanı, bu dinsiz, imansız ateist TikTokda çıxıb sənə sənin öz dinini öyrətsin. Lakin bu günləri bu günümüzün fəlakətidir ki, dəyərli dinləyicilər, baxırsan ki, ateist çıxıb Qurani Kərimi açıb, qoyub ortaya və deyir ki, ey müsəlman, sən burada deyir bunu düz başa düşməmisən. Burada deyir bax belədir. Yəni bu dəhşətdir. Və müsəlman da gözünü qırpa-qırpa qalıb, döyə-döyə qalıb, cavab da verə bilmir. Bilmir nə desin ona. Hə o yana fırladır, hə bu yana fırladır. O da baxır ki, bu nə danışır? Bu heç öz dinini bilmir. Bax bu biabırçılıqdır, bu müsibətdir qardaşlarım. Ona görə də elə bir duruma düşməmək üçün qardaşlarım öz dininizi öyrənin. Öz dininizi öyrənin. Allahın kitabı ilə maraqlanın. Peyğəmbər sallallahu əleyhi və səlləmin sünnəti ilə maraqlanın. Vallahi ki, bu ünsürlərin gətirdikləri bu şübhələr, Qurani Kərimdən olan ayətlər hamısına illər öncə istər Türkiyədə olsun, istər digər müsəlman ölkələrində cavablar verilib hamısına. Və açıqlamalar da hamısına verilib. Sadəcə bu günləri bizə təzə olur, bu şeylər təzə gəlib deyənə, bizim üçün qəribə görsənir ki, bu nə fikirlərdir belə. Və sən bir müsəlman olaraq oturub düşünməlisən ki, mənim qarşımda oturan və mənə bu sualları verən ateistdir. Və ateist məni Rəbbimdən, məni yaradandan, məni xəlq edəndən, məni ruzi verən, öldürən, dirildəndən məni ayrı salmaq istəyir. Ateistdir. Sən bunu özünə bir dənə sual verib oturmalısan, düşünməlisən ki, deməli, hakiki düşünməmirsən, kimsən sən? Sən gəlib mənə Allahın kitabını açıb və mənə ayətləri izah etmək istəyirsən ki, sən deyir, burada düz başa düşməmisiniz. Yəni, müsəlmanlar, əhalisinin 95%-i müsəlmanlardan ibarət olan bir ölkənin, Azərbaycan diyarının 95% müsəlmanlardan olan ibarət olan bir əhali bu ayətləri düzgün başa düşməyib. 1% təşkil edən bu dinsiz imansızlar düz başa düşüb və 95%-a izah etmək istəyir ki, siz düz başa düşməmisiniz, gedin dininizi öyrənin, siz Quranı düz oxumamısınız, düz başa düşməmisiniz. Yəni təsəvvür edirsən bu nə deməkdir, qardaşlar? Və dünya əhalisinin 2 milyardı müsəlmanı bu ayətləri səhv başa düşür. Və onlar cahidlər, heç bir elmləri, bilikləri, savadları yox imiş deməli. İndi də hansısa bir ünsür çıxıb, o 2 milyard müsəlmana öyrətmək istəyir ki, mən elmliyəm, məndən elmlisi yoxdur, mənim elmim qıcqırıb. Mən sizə izah edirəm ki, yox, Quran ayələri elmlə üst-üstə gəlmir. İstəyir üst-üstə gəlsin, istəyir üst-üstə gəlməsin. O dünyavi alimləri də, o dünyavi elmi də saxla özü ver. Mənə Allah Subhanahu wa Taala'nın kitabı kifayətdir. Mənə Allah Taala orada nə buyurubsa, mən ona eşitdim və iman gətirdim deyirəm. Vəssalam. Allahın kitabında Allah Taala nəyi buyurubsa, mən ona deyirəm ki, eşitdim və iman etdim. Peyğəmbər sallallahu əleyhi və səlləm meraca gedərkən, qardaşlarım, Allah Resulü sallallahu aleyhi ve sellem meraca gedərkən Allah Resulünün ən yaxın dostu idi Abu Bakır Əs-Sıddiq. Bilirsiniz niyə görə ona Sıddiq dedilər? Sadiq, doğru, dürüst. Çünki müşriklər gəldilər Abu Bakrın yanına, dedilər ki, sənin dostun Deyirsən, dəli olub, başı gedib. Deyir, niyə görə? Deyir ki, mən getmişəm, deyir, 7 qat göy səmaya deyir. Allahın dərgahına deyir. Ucalmışam, getmişəm ora deyir, gecə ilə. Deyir, belə iddia edir. Və Əbu Bakır bilirsiniz onlara nə dedi? Dedi, doğrudan deyir, elə deyir mənim dostum. Dedilər ki, hə, elə deyir. Deyir, vallahi ki, ondan da o tərəfə getsəydi, mən onu təsdiqləyəcəkdim. İmana baxın, imana baxın qardaşlarım. Sadiqliyə, doğru dürüstlüyə baxın. Bizdə ateist çıxıb müsəlmana 2 dənə sual verir, müsəlman deyir, hə, doğru deyirsən, hə, heç bilmirdim. Mən deyir, artıq şübhə eləyirəm, deyir. Nə oldu şübhə elədin? Nə dedilər sənə şübhə elədin? Ateist sənə dedi. Allahın kitabında Peyğəmbər sallallahu əleyhi və səlləmin sözündə şübhə etdin. Yəni Einsteinin sözünü, Darwinin sözünü Allahın sözündən, Peyğəmbər sallallahu əleyhi və səlləmin sözündən üstün tutdun. Hansısa bir kafirin sözünü Allahın kitabından və Peyğəmbər sallallahu əleyhi və səlləmin sözündən üstün tutdun sən ey müsəlman. Allahu akbar. Görəcək günlərimiz var ya bizim. Oxumaq lazımdır qardaşlarım, araşdırmaq lazımdır. Allaha həmd olsun. Bunların gətirdikləri o Allah Taala Quranda deyir, ən zəif ev hörmüçək evidir deyir. Hörmüçək torundan da belə zəif olan bir şübhələrdir. Hansı ki artıq illər öncə bizdən də xeyirli insanlar cavab veriblər onlara. Allahu akbar. Dinləyək qardaşlarım, dinləyək görə nə deyir, sonra cavab verək inşallah. Surəsi 5-ci ayət deyir ki, biz göyə ən yaxın qəndillərlə bəzədik, yəni ulduzlarla bəzədik. Və onu şeytana atılan daşlar etdik. Şeytana atılan daş vasitələr etdik. Mənə bax, bizə ən yaxın ulduz hansıdır sən bilirsən? Günəş də. Digəri də var, Kentaur galaksisi deyirlər. O da var, amma günəş, Məsələn, sən günəşi alıb şeytana nə tərəf ataq? Günəşdən də yaxın var da. Onu anladım. Biz şeytana nə tərəf ataq günəşi? Biz niyə atmalıyıq ki? Elə deyir, Atırıq da şeytana deyir, Bəzistan şeytana atılan daşlar elədik deyir onu. Hayır. Yəni söz oyunu oynayır da qardaşlarım. Allah Taala deyir Quranda ki, biz bizə yaxın olan göy səmasını ulduzlarla bəzədik. Yəni bizə ən yaxın ulduz hansıdır? Günəş. Biz günəşi necə atacağıq biz deyir şeytana deyir. Yəni söz oyunu oynayır. Mulk surəsinin 5-ci ayəsində yazılıb ki, həqiqətən biz sizə ən yaxın olan göyü ulduzlarla bəzədik və ulduzları şeytanlara atılan mərmilər etdik. Siz isə bax bu sözdə, bu ayədə, bu cümlədə bir uyğunsuzluq yoxdur. İndi isə gəlin bax bu ayəni bir balaca təhlil edək. Yəni kim təhlil edir ha? Dinsiz, imansız. Sənin ayəti təhlil edir qardaş. Ey müsəlman, ayılı. Dinsiz, imansız gəlib sənin ayəti təhlil edir. Sənə öyrədir ki, yox orada belə deyil. Birincisi, kainatda, kosmosda ümumiyyətlə yerə ən yaxın olan göy deyilən bir anlayış yoxdur. Yəni o sözlərinə diqqət edin. Deyir ki, belə bir şey yoxdur. Yəni yerə ən yaxın göy. Və ulduzlar da yer səmasını bəzəmir. Ulduzlar da deyir yer səmasını bəzəmir deyir. Sadəcə olaraq yerdən baxanda görünür. Və bundan başqa sual yaranır. Şeytan nə gəldi kainatın kosmosunda? Orada kimi yoldan çıxartmağa çalışırdı o şeytan? Və şeytan nə boyda böyük bir varlıqdır ki, Allah götürüb ona ulduz atır. Və yaxud da ki, Allahın şeytana gücü çatmırdı ki, götürüb ona ulduz atırdı. Bu qədər məntiqsiz bir söz yığını ola bilərmi? Eşidirsiniz dəyərli dinləyici? Yəni Allahın kitabına necə lağ edir? Yəni deyir ki, bu qədərdir məntiqsiz söz yığını olan bir şey ola bilərmi? Halbuki məntiqsiz söz yığını bunun ağlındadır. Bunun ağlında çatışmamazlıq var. Mən məsləhət görərdim bunlara bir özlərini bir dəlixanaya zada göstərsinlər, bir başlarını MRT zad elətdirsinlər valla. Yəni məsləhətdir bunlara ki, bir MRT zad eləsinlər ki, bir baxsınlar gözdə bunların başında problem var yoxsa yox. 100% orada problem çıxacaq bunlarda. Ayətin açıqlamasına, izahına keçək. Quran və Peyğəmbər sallallahu əleyhi və səlləmin sünnəsi və sahabələrin, tabiin nəslinin bu ayəti necə başa düşüblər? Çünki ayəti bizə izah edən Allahın Rəsuludur. Çünki Allah Taala vəhyi birbaşa ona endirib və o da həmin o vəhyi öz sahabələrinə izah edib, açıqlayıb. Allah Taala Mülk surəsi 5-ci ayətə buyurur ki, biz sizə yaxın olan deyir göyü Allah Taala buyurur ki, ulduzlarla bəzədik və onları şeytanlara atılan alovlar etdik. Biz onlar üçün yandırıb yaxan od əzabı hazırlamışıq. Bu məxluq deyir ki, bizə yaxın olan deyir səma ola bilməz. Halbuki adi məktəb proqramı olsun. Məktəb proqramında atmosferdə, stratosferdə və göyün bu cür qatları haqqında əlhəmdə məlumatlar var. Bunu istənilən bir məktəbi keçib və bilir ki, yer üzünə ən yaxın olan qat hansıdır və yaxud da ən sonuncu qat hansıdır. Və həmçinin də deyir ki, o birisi də deyir ki, necə ola bilər ki, bizə yaxın olan deyir ulduz hansıdır? O deyir günəş. Günəş yer üzünə yaxın olan ulduzdur. Deyir necə ola bilər sən günəşi necə götürüb ata bilərsən deyir şeytana. Ələ salır, istehza edir. Halbuki Allah Taala bu ayətdə qardaşlarım nə nəcm sözünü işlədib, ulduz, nə də şəms sözünü, günəş sözünü işlətməyib. Bilirsiniz ki, şəms günəş deməkdir və Allah Taala bu barədə ayrıca bir surə nazil edib. Nəcm ulduz deməkdir. Allah Taala bu barədə də ayrıca bir surə nazil edib. Lakin bu ayətdə Allah Taala nə nəcm, nə də şəms sözünü işlətməyib. Allah Taala burada buyurub məsabih kəlməsini işlədib. Yəni məsabih nədir qardaşlarım? Allah Taala buyurur ki, biz sizə yaxın olan göyü məsabih ilə bəzədik. Məsabih tərcüməsinə girib baxsanız, əlhəmdə var da, yəni ChatGPT-dən sorur, tutmuş nə istəyirsən var, girirsən tərcüməsini yazırsan, yazır qəndillərlə. Yəni lampa, çıraq, işıq verən şeylərdir. Yəni mənası budur məsabih kəlməsinin. Yəni ona görə Allah Taala Qurani-Kərimdə buyurur ki, biz sizə yaxın olan göyü qəndillərlə, çıraqlarla, ulduzlarla bəzədik. Ümumi olaraq ad deyilir ki, ulduz deyilir. Və bizdə də həmçinin ərəblərin özlərində də qədimdə göydə yanan hər bir şey ulduzdur. Biz də baxarıq göyə, deyir, ulduz, ulduz. Hər şeyə ulduz deyirik. Lakin elmi dilə gələndə onların hərəsinin öz ayrıca nədir? Bir adları var. Qardaşlar, hərəsinin öz bir adları var. Deyir ki, çünki onlar gecə göyünü işıqlandıran, niyə görə Allah Subhanahu taala məsabih deyir? Çünki onlar gecə göyü işıqlandıran Allahın lampaları kimidir. Ona görə deyir ki, ayədə nəzərdə tutulan həmin o məsabih, meteorlardır. Ona görə deyilir ki, hətta NASA-nın deməli deyir ki, o meteorlar var, o meteorlar deyir, sürətlə hərəkət edərək atmosfer qatını ki keçir, atmosfer qatını keçirəndə onlar yanırlar. Və yananda da işıq kimi olurlar. O, buna ingilis dilində shooting star deyilir. Elə adicə bir dənə ChatGPT-də shooting star yazsanız və izahını sizə verəcək o shooting star nə deməkdir. Yəni, ulduz axını deyilir buna. Lakin elmi olaraq buna ulduz axını deyilir. Lakin o ulduz deyil, meteordur. Hansı ki sürətlə gedir və o atmosfer qatını keçəndə parçalanmaya görə o yanırlar, onlara işıq verirlər. Və həmin o şeylər deyir, nədir? Meteorlardır. Kosmosda kiçik daş, toz, buz parçası atmosferə sürət saniyədə 70 km sürətlə girəndə sürtünmədəndir başlayırlar yanmağadır. Biz də yerdən baxanda işıq xətti görürük. Ona deyilirlər axan ulduz. Elmi baxımdan, yəni bu cür nə deyilir? Axan ulduz. Yəni həmçinin də shooting star deyilir. Və biz də buna nə deyir? Axan ulduz deyir. Bax, deyir ulduz o böyük nəsil bilir. O uşaq olanda baxırsan, axan ulduz görəndə deyirdi ki, bir dənə arzu tut. Axan ulduz getdi. Ulduz deyir, kimisə vurdu. Yəni bu cür nə misallar Qurani-Kərimdə çoxdur. Və Allah Subhanahu va Taala bu ayəti ilə heç bir ziddiyyət təşkil etmir. Yəni Allah Subhanahu va Taala yəni bu günləri elm ona bu cür adlar verir. Lakin Qurani-Kərimdə Allah Subhanahu taala demək də axı orada şəms ki, sən deyəsən ki, günəşi götürüb. Allah Taala deyir ki, məsabih. Məsabih də nədir? Dediyim kimi lampa, çıraq, işıqdır. Allah Subhanahu taala buyurur ki, biz deyir, sizə yaxın olan səmanıdır işıqlarla, qəndillər, lampalarla bəzədik. Və həqiqətən də insan gecə vaxtı səmaya baxdıqda o işıqlanmanın hamısı nədir? Görür. Və Allah Taalanın ayəti ilə bugünkü elmin dedikləri ilə heç bir ziddiyyət təşkil etmir. Allaha həmd olsun. Və ikincisi də ki, yəni buradan bu məxluqa demək istəyirəm ki, əgər hər hansısa bir məsələ sənin xoşuna gəlmirsə və sənin ağlıva ziddirsə, bu o demək deyil ki, sənin oxuduğun və yaxud da baxdığın o Qurani-Kərim səhvdir, deməli mənim ağlım düzdür. Xeyr, belə bir şey yoxdur. Belə bir şey yoxdur. Ola bilər ki, mənim üçün o şey səhv görsənsin, amma əslində sən onun dərinliyinə varıb onu araşdırsan, hər hansısa bir müsəlmandan, dindardan soruşsan, cahildən yox, elmi biləndən, o sənə onun izahını verər. Və ikincisi də ki, sənə heç kəs səlahiyyət verməyib ki, sən müsəlmanların əhalisinin 95% müsəlmanlardan ibarət olan bir əhalisi olan Azərbaycan ölkəsinin vətəndaşlarını və həmçinin dünyanın 2 milyard əhalisinin 2 milyardını təşkil edən müsəlmanların 1400 illik dini inanclarını edirsən, ələ salasan, təhqir edir. Buna sənə heç kəs icazə verməyib. Və sonra da qayıdıb deyirsən ki, mənə kommentlərdə pis-pis sözlər yazılır. Bu da bunların əxlaqıdır. Bu da yaxşı sənə nə deməlidirlər? Sən çıxıb orada ağzına gələni müsəlmanlar haqqında və onların peyğəmbəri, Quranı haqqında ağzına gələni deyirsən. Sənə nə deməlidirlər? Alqışla zadla qarşılamalılar səni. Bravo. İstər-istəməz təbii reaksiyadır da sənə verməlidirlər. Necə verməlidirlər ki sənə? Sən özünü düz əməlli apar, sözlərini düzgün şəkildə ifadə elə, heç kəs səni təhqir etməyəcək. Sənə lazım olan cavabı veriləcək. Vəssalam. Ona görə də buradan da bu ünsürlərə deyirəm ki, gedin işinizlə məşğul olun. Bu din sizin sahəniz deyil. Başınız üçün deyil sizin. Nəinki səndə, sən kimsən ki? Səndən elmli, savadlı insanlar olub və pulları da səndən çox olanlar olub ki, məktəblər, universitetlər yaradıblar ki, İslam dininə qalib gəlsinlər. Heç bir şeyə nail olmayıblar. Allah Taala bizə nə deyir Qur'an-ı Kərimdə? Onlar deyir, kafirlər öz deyir ağızları ilə Allahın deyir nurunu söndürmək istəyirlər. Lakin onlar Allah Taala buyurur ki, istəsələr də istəməsələr Allah Taala öz nurunu tamamlayacaq. Ona görə də qardaşlarım, Allahın dinini öyrənin, dininizi öyrənin, maraqlanın. Allah həmd olsun ki, burada heç bir qaranlıq, heç bir qeyri-adi bir şey yoxdur. Allah həmd olsun, Allah Subhanahu taala mənə hidayət verir. Mən hidayət olunandan bəri bu dinin içindəyəm və Allah Subhanahu taala nəsib edib araşdırır, maraqlanır. Yəni mən ziddiyyətli heç nə görməmişəm. Sən bu ateist hardan tapdı onu? Allah'a emanet olun. Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu.